Hörmətli izleyiciler, videoyu keçməzdən əvvəl kanalımıza abunə olaraq bizə dəstək olmağınızı sizlərdən xahiş edirik. Keçdin xəyalımda, nur gözəl gördüm, dumanlar yaxşıdır, insan cəlal əzalətən yaxşıdır. Şahin sorma mədən, nə də yaxşıdır. Adın gəzən kimi, dastana dördür, dastana dördür. Sər vaxtınız xeyir olsun. 5 aprel 2021-ci tarixdə biz Bərdə rayonunda və Bərdə rayonunun şəhid qardaşlarımızın məzarını ziyarət eləməyə gəlmişik. Cəmi şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirəm. والسماء وما بناها فالأرض وما تحتها ونفس وما سواها فألهمها فجورها وتقواها قد أفلح من زقاها وقد خاب من دساها كذبت ثمود بتغواها إذ انبعث أشقاها فقال لهم رسول الله ناقة الله وسقياها فكذبوه فأقروها فدمدم عليهم ربهم بذنبهم فسواها birinci və ikinci Qarabağ müharibəsinin döyüşçülərinin qazilərlə bir yerdə Bərdə rayonunda yerləşən birinci və ikinci Qarabağ müharibəsində şəhid olan şəhid qardaşlarımızı ziyarət etməyə gəlmişik. Allah cəmi şəhid qardaşlarımıza rəhmət eləsin. آمين. اللهم بلغ وأوصل صواب هذه السورة الشمس لا سيما جمع شهيد لرمز روح الله شاد بحق محمد وآل بابل فاتحة بسم الله الرحمن الرحيم مالك يوم الدين صراط الذين أنعمت عليهم غير المغضوب عليهم
Lem yerd ve lem yulad ve lem yekun lehu. Allah cemi şehitlerimize rahmet. Amin. Cemi şehitlerimize. Bakmayalım, gelin bir söz diyeyim. Ben kalkın çıkışını... İlahi! Ey şerefli Allah! Senin bize verdiğin, takdim elediğin bu torpaqlar uğrunda birinci Qarabağ, ikinci Qarabağ döyüşlərində həyatını qurban verən, bizə qələbə sevincini yaşadan hər bir qəhrəmanımızı biz ürəklərimizdə yaşatmalıyıq. Amin. Amin. Şərəfli Allah, sənin bu evladların, yaratdığın evladların öz qızıl qanları ilə Azəri türkünün başını bütün dünyaya da qaldırdı. Bütün dünya tanıdı ki, bu xalqın evladları ölümün gözünün içinə dik baxdı. Ölümə qalib gəldi. Şəhid oldu. Şəhidlər ölmür, şəhidlər Allahın evinə köçür. Sənin evinin bu gözəl, şərəfli evladları, sənin yaratdığın bu can deyən, xalqını sevən, evladlarından, anasından, atasından çox sevdiyi vətən uğrunda şəhid oldu. Bütün şəhid analarının və atalarının, evladlarının qarşısında baş əyirik. Şəhidlər ölmür. Ey Azəri türkü, sənin bu qəhrəmanların, Azəri türkünün tarixini öz qızıl qanlarınla yazdı. O qızıl qan pozulmur, o əbədi bir tarixdir. Şərəfli insanlar tariximizin qarşısında baş əyməliyik ki, o tarixi bu şərəfli insanlar öz qanı ilə yazdı. Şərəfli tariximizə, bu igidlərimizə, onların ruhu qarşısında baş əyirik. İlahi, ata məhəbbətinə həsrət qalmış bu igid qəhrəman evladlarımızın balalarını, ata analarını, qəlblərini sən ovundur ilahi. Amin. Onların evladları ata məhəbbətinə həsrət qalıb. Onları, ya Rəbbim, onların qəlbinə, ürəyinə məlhəm qoy. Ya Rəbb, gözəl Allah, şərəfli, qüdrətli Allah, ilahi, sənə baş əyirik, yaradan Allahımız, şərəfli Allahımız. Bu igidlərimiz sənin evində, ona görə ki, bu igidlərin qanı saf, halal çörəklə böyümüş vətənini ana atasından, evladından çox sevən bu igidlər ölmür. Onlar əbədi yaşayır. Allah sizə rəhmət eləsin. Allah Allah bütün şəhidlərimizə rəhmət eləsin. Birinci Qarabağ, ikinci Qarabağ. Bütün nə qədər şəhidlər var, Allah hamısına rəhmət eləsin. Allah bütün şəhidlərimizə valideynlərinə səbr versin. Allah balalarını saxlasın. Bütün şəhidlərə Allah rəhmət eləsin. Bütün şəhidlər qarşısında baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onlar öz qanlarının bahasına, öz canları bahasına bizə zəfər sevincini dadırdılar. Bugünkü gündə Azərbaycanın ərazi bütövlüyü bizim şəhidlərimizin qanı və canı bahasına azaddır.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah rəhmət eləsin. Amin. Allah sizə rəhmət olsun. Allah sizə şəfa versin. Amin. Bizim qürur mənbəyimizdir. Amin. Şəhidlər bizim fəxrimizdir. Biz bu şəhidlərlə iftixar hissi keçiririk. Bütün şəhidlərin anaları da, valideynləri də övladları kimi qəhrəmandırlar. Onlar qəhrəman valideynlərin qəhrəman belə fədakar vətənpərvər bizim oğullarımız, şəhidlərimiz var. Bütün xalqımız, bütün ölkəmiz, dövlətimiz şəhidlərimizlə fəxr edirik. Amin. Allah hamısına rəhmət eləsin. Amin. Allah ruhlarını şad eləsin. Amin. Bugünkü gündə cəmi şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirəm. İmam Hüseynin Əbülfəzin qulluğunda dursun. Qazi qardaşlarımıza Allahdan şəfa diləyirəm və Azərbaycan Silahlı Qüvvələrində xidmət edən əsgər qardaşlarımızı, zabit qardaşlarımızı qorusun. Əziz izləyicilərimiz, sizinlə biz olaraq Vahid Dövlət TV kanalının region üzrə xüsusi müxbiri Elşən Quliyev. Çox sağ olun. Azərbaycan türkünə qələbə sevinci yaşatdı. Onlar ölmür. Onlar Allahın oğlu. Biz de onları yanımızda yaşadık. Biz şehitlerin diri şahitleriyiz. Şehitler ölmür. Şehitler Allah'ın önüne geçir. Ama sizin gibi anaların karşısında biz bizim işimize karışmıyor. Onlar sizin balanız değil, bizim balalarımızdır. Eləcə də bizim balalarımızdır. Onlar siz bir, sizin yok. Eləcə də mənim evladımdır. Allah balalarınızı rəhmət etsin.